Salam millət, mən Həsən Ağa. Bugünkü mövzumuz Azərbaycanda musiqiçilərin vəziyyəti, dolanışığı. Necədir vəziyyətlər ümumiyyətlə, onu soruşacaq. Buyurun, tamaşa edin, sevirik sizi. Qısaca bir məlumat verim ki, Elvin Bəşirov Azərbaycanı xarici ölkələrdə keçirilən caz festivalları dəfələrlə təmsil edib musiqiçi kimi. Elvin Bəşirov, necəsiz? Təşəkkür edirəm, yaxşıyam. Siz necəsiz? Şükür, gedir. Elvin bəy, soruşmaq istəyirik ki, musiqiçi kimi Azərbaycanda vəziyyət necədir sizin üçün, misal üçün? Qazanc yerimiz, sözsüz ki, acınacaqlı da olsa toydur. Çünki konsert bazarı hələ də inkişaf eləməyib. Deyim nəyə görə? Çünki, məsəl üçün, bir ay, iki ay məşq eləyirik, konsert bir dəfə olur sarayda. Məsələn, normalda başqa ölkələrdə bu turnə şəklində bir ilə qədər davam edir. Bizdə təəssüflər olsun ki, o bazar yoxdur. Sadəcə olaraq bir dəfə Heydər Əliyev sarayında çalınır konsert, ondan da bitdi. Bəs Elvin bəy, dramdan başqa hansı alət ifa edə bilirsiniz? Gitara da ifa eləmişəm. Onu elimindən qabaq gərək yadıma salın. Bizim konsertlərimiz doğrudan da çox adam da gəlməsə konsertlərimizə, amma biz öz konsertimizin məlumatını, konsertlərdən məlumatını internetlə yayırıq. Yəni, biz istəyirik ki, konsertdən sonra insanlar yaxına gəlir, çox vaxt olur, yaxınlaşırlar. Kimsə yorğun gəlib işdən sonra deyir ki, biz gəldik. Yəni ki, musiqi onsuz da belə. Bəli. Yəni ki, doğrudan da Yaponiyada hələ belə aptekalarda disklər satmırlar. Yəni ki, müalicəsin. Yəni ki, doğrudan da belə şeylər var ki, nəydənsə sən dincəlirsən, rahatlanırsan, hansısa fikirlər var, hansısa negativ hissələr, hissiyyətlər onlar çıxıb gedir. Bax, bəs siz hal-hazırda dünya gənclərini qulaq asan musiqilər var. Yəqin ki, o musiqilərə misal üçün fikriniz necədir? Elektron musiqi daha çox təbliğ edir, texno? Bəli, mən ona qulaq asıb neyisə başa düşməsəm də. Yəni ki, mən başa düşürəm ki, mən yaxın ki, bu musiqinin içində deyiləm, ona görə başa düşməm. Mən ona demirəm ki, o pis musiqidir, heç vaxt. Mən çalışıram, dərk eləyim. Maestronun həyatının soundtrack-i hansı mahnılardır? Baxın, Aryası. Re major Aryası var. O soundtrack-dir mənim üçün. Bütün həyat boyu. Yəni, sizin onun üstündə. Teymur mənim çox gözəl bir söz dedi ki, Yaponların ağıllı olmağı ilə bağlıdır. Yaponlar o qədər deyir, sizi axmaqdırlar ki, aptekdə disk satırlar. İndi buradan da gedirik biz hara? Buradan da gedirik, Heydər Əliyev adına sarayda demək məşq var. Uşaqlar orada məşq edirlər. Gedirik onlarla bir balda söhbət eləyək. Görürüz. Azad, necəsən səhz? 1, 2, 3, 4, 7, 10. Səs var, səs. 1, 2, 1, 2. Özünüzü və ifa etdiyiniz aləti təqdim edin. Bayramov Elçin, skripkada ifa edirəm. Skripka? Bəli. Elçin, skripkadan başqa hansı alətlər? Piyanino. Fortepiano. Bəs skripka ya da piyanino heç bir alətdə ifa etməyə bacarmasaydın, hansı sənət sahib olardın? Yəqin nağara çalardım. Həyatımın soundtrack-i deyə biləcəyin? Bir musiqi. Musiqi var. Chopin'in bütün musiqiləri. Çünki Chopin'də həm lirika var, həm möhtəşəmliyi var, hər şey var. Həyatın hər anını göstərən bir şey. Əzəmət var. Hər şey var. Bəs özün nəyə qulaq asırsan belə ən çox? Əsasən bütün musiqilərə qulaq asıram. Çünki caz janrı çox xoş deyim deyənə. Bütün musiqilərə qulaq asıram, muğama da qulaq asıram, klassikaya da caz bu. Azərbaycanda bəs musiqiçilər üçün hansı şərait yaradılsa daha da rahat olardınız? Oyda, azərbaycanlılar üçün sədir necə bir şərait yaradılsın. Musiqiçilərə əl dəyilməsin. Dəyilməsin, desinlər ki, bunlar elə bir ki, xəstə adamlardır, bunlar əl dəyilməyir. Musiqiçiyə dəyə bilmərsən, musiqiçi hər an bir şey eləyə bilər. Abiyev Rauf, ifa elədiyim alət skripka. Skripkadan başqa bəs var elə bu alətdir, ifa eləyə bilir. Hər bir alət. Hal-hazırda hər bir alət. İfa eləyə bilirəm, problem yox. Baraban. Problem yox.
Skripka Nigar Əskərova. Skripka Nigar. Nigar, skripkadan başqa hansı aləti ifadə edirsən? Pianino və gitara. Pianino və gitara. Bas gitara, zavqa var. Var gitaradan başqa ifadə elə bildiyin alət? Olur, hərdən bir arada bir oxuyuram. Aa, okey. Bəli. Rzaya Vilqar, viola. Viola. Bəli, alt. İlqar, viyoladan başqa hansı aləti ifadə edirsən? Skripka, biraz gitara da, biraz dramsı da, bala-bala da. Simli alətlər. Simli alətlər, bizə dram. Violin və Əliyev Rəşid. Violindən başqa hansı alətlər ifadə edirsən, Rəşid? Gitara, bongi, oxuyuram, oynayıram, nə bilim. İfa elədiyiniz aləti və özünüzü təqdim edin. Violoncel, Heydar. Violoncel-dən başqa hansı alətləsə ifa edə bilirsən? Əliyə bilirəm, kontrabasta, gitara, sonra tar. Simli alətlərdə. Simli alətlərdə daha. Skripka çalıram mən. Adın nədir bəs? Emindir mənim adım. Mən ümumiyyətlə gitara da çala bilirəm, fortepiano da çalıram. Özün ən çox nəyə qulaq asırsan? Klasik musiqiyə. Hər janra çalışıram qulaq asım. Yəni, klasikadan tutmuş caza kimi. Yəni ki, əsas odur ki, qulaq asdığımız bir şeydə məna və belə deyək də alt tekst tapa bilək. Hansı janrda musiqiyə qulaq asırsan? Alternativni rock, nəvərlə. Alternativ rock. Blues тоже. В принципе, hər şey, но основной rock and roll, да, rock and roll. Mən ümumiyyətlə musiqidən zəhləm geyim. Musiqidən zəhləm geyim? Bəli. Musiqi çalmağı xoşlayıram. Gördüyünüz kimi Iron Maiden. Boys and girls. Yes. Sen de beni kontrol et. Arkadan verin şey orta. Beni kontrol et Azad. İyi mi? Gel bro. Bayev Ramil. Azerbaycan nazar. Zərb alətləri. Zərb alətləri. Akustik başka, zərb alətləri. Başqa hansı alətlərdə ifa edə bilirsən? Bas gitaradır biraz. Gitaradır. Ondan biraz çox. İfa edən aləti özünü təqdim edə. Kamal trombon ifaçısı. Kamal trombon. Səndə nədir? Sırafil truba ifaçısı. Strafil truba ifaçısı. Trombondan başqa ifa edə bildiyin alət var? Bariton, tenor. Bəs musiqiçi olmasaydı nə olardı? Həm idmançı bəlkə də. İdmançı. Sən nə olardın, bro? Mən heç onu təzəvvür eləməmişəm, elə onu fikirləşməmişəm, valla. Yəni ki, mən musiqiçi kimi ondan başqa sənətdə özümü görməmişəm. Musiqi ilə nəfəs alıram, musiqi ilə. Bəli, əlbəttə ki. Musiqiçi olmasaydım, məncə çox güclü fəhlə olardım. Prarafı ya da kimsə olardım. Çünki əlimdən hər iş gəlirdim. Svarkas nə qədər bacaram, yəni. Bərbər olardım. Bərbər. Saç ustası olardım. Даже не представляю. Məsələn, yurist ola bilərdim. Yəni hüquqşünüz ola bilərdim və bəli elə bir şansım olub həyatda və sadəcə insanlar bizə musiqiçi olmusan. Göllər ola bilərdin, olmadın, amma musiqiçi olmusan elə bilirsən. Sən özün də musiqiçi deyilsən. Məncə kosmonavt. Kosmonavt. Çünki məncə gravitasiya mənim üçün deyil. Mən istəyərdim ki, kosmosda daha çox olum. Bəli, uçmaq, bəli. Gravitasiya qanunu bilirsən bəs. Eliminiya. Okey. Dalışı yaz. Bəli, bəli. Gravitasiya qanunu bilirsən bəs. Gravitasiya qanunu odur ki, mən bu dəqiqə yerdəyəm də özümə görə. M1, M2 vurulsun, R kvadrat vurulsun, bölünsün, R kvadrat vurulsun, J. Belə bir şeydir. Musiqiçilər üçün hansı şərait yaradılsaydı, sizə daha rahat olardı. Bu boyda bir dənə məktəb olsun, ya da nəsə bir şey də. Orada yəni hər şey ödənişsiz olsun, free olsun, nə bilim, otaqlar olsun ki, turbaşlar orada özlüyü üçün ifadə, skripaçılar üçün ayrıca, pianistlər üçün ayrıca. Hər şey öz qayda qanunu ilə gəlirsən, qeydiyyatdan keçirsən, gedirsən, ürəyinə vaxt sirməş gedirsən. Kind of Berkeley Azərbaycanda. Məsəl üçün deyək götürək elə bu konserti. Belə bir konsertlər tez-tez keçirilsəydi çox yaxşı olardı. Estradlı mahnı, rock mahnının məktəbi belə bir şey olsaydı və yaxud rock kafelər məsələn açılsaydı, səhnələr olsaydı müxtəlif, harada ki iştirak eləmək olar. Məncə bu ən ideal proyektdir, yəni buradakı bu proyekt məsəl üçün ən ideal proyektdir, yəni nümunə kimi göz. Daha çox olsa məncə daha yaxşı olar. Bəs nə olsaydı, siz hansı şərait yaradılsaydı, sizə daha rahat olardı, deyərsən ki, bax, budur ya. Bir yeni bir orkestr olsaydı ki, harada ki gənclər olardı, gənclər mən nəzərdə tuturam 23-dən 35-40-a kimi də, belə 40-a kimi gəncdir də indi, bax. İndi elə orkestr hal-hazırda yoxdur deyə, dövlət səviyyəsində. İndi var simfonik orkestr, bir dənədir. Simfonikdə işləyənlərin yaxşıdır. Mən məsəl üçün orada işləyəm.
Dostlar, yarım stafkadır. Yarım stafkadır. Tələbəyəm deyir, çox vermirlər. Maaşlar yüksək olsaydı, xaricilər kimi. Yaxşı müəllimlər, master class. Necədir Azərbaycanda bu manus olaraq pul qazanmaq, həyat yaşayır? Razısansın? Yox, mən yəni kifayətlənmirəm, belə deyərdim. Musiqiçi üçün dolanışıq səbəb elə deyim. Məsəl üçün, milli yolundan gedəndə toylar, orada qazanç daha yaxşıdır. Yəni toylarımız maşallah tələbat var musiqiçilərə. Baxır aya da, əgər məhərrəmli aid soruşur. Ancaq belə klassikada, belə konsertlərdə zadda tələbat azdır. Şəxsən özümə baxanda vəziyyətim şükür, hər şey süperdir. Yaxşıdır vəziyyət, pis deyil. Yaxşıdır. Da, pomojit možno, da, əti skajı. To есть, çapalanmırsan, no, bol. Məncə musiqiçilərə həmişə hər şey azdır. Həyatının soundtrack-i deyə biləcəyin track var. Highway to Hell. Həyat ümumiyyətlə mahnılarda gözəldir də. Mahnıların sözlərində gözəldir. Beləncə həyatın yəni heç bir gözəlliyi yox. Pirates of the Caribbean Sea, on soundtrack-i. Oradakı uca bütün temalar, hamısı uca ardıcılı var. Hamısı möhtəşəmdir məncə. O hansı merin əsərik. Yəni, o daha uyğundur məncə. Həyatımın soundtrack-i bir dənədir. Nədir? Bizim Cəbiş müəllim filmindən bir dənə. Xeyr, xeyr. Gəri deyirlər, gedərəm davaya. O mənə dilbəri, gedərəm davaya. Çağır deyirlər, gedərəm davaya. O mənə dilbəri, gedərəm davaya. Çağır deyirlər, gedərəm davaya. Каждым свой вкус, да? У меня Рамштайн, да? Рамштайн. Мам, угаим ды, бюгаим ды, бюмрам, да? Хэр тэр. Нас орган. Мэм хэйотымын саунд треки. Bring me to life, дэйн. Bring me to life. Гёзэн. Чок сон. Коко. Коко. Niyə vəbşə bizim sənət belətdə yəni? Hə, bizim sənət yox, mənim ümumiyyətlə belədir, mənim sənətim zadım. Mən mikrofonuma bax, mənim sənətimin dəyərini görəcəm. Bu buydu mikrofon. 1 metr 92 santimetri boyu, 2 santimetri mikrofon. Öpürüsü var onun uşaqlar.